Yani her rastı, hem var.
şəhərdə çıxanda təmaş barəsində qısa xarakteristikası deyiləndən sonra məhsənin adı, ünvanı, sahəsi və ilkin həvəs qiymətini elan etdikdən sonra sizdə olan biletlərinizi əgər həmin qiymətə almaq fikriniz, yəni siz 10% qeyd edib gəlib, siz hərraç iştirak edirsiniz, hərraç qistansı. Almaq fikriniz, yəni bu qədərsə, bilet nömrəmizi yuxarı, zəhmət olsa, yuxarı qalsın, komissiya üzvləri özlərinin müvafiq qeydə alacaq. Qiyməti elan etdikdən sonra razısınızsa həmin qiymətə almaq üçün bilet nömrəmizi yuxarı qalsın və bundan da həmin əmlakını ilkin həvəs qiymətindən çıxarılan qiymətdən razı olduğunuzu bildirirsiniz. Mənə deyər ki, belə bir çətin proses böyükmüş. Mən bir də təkrar edirəm, həvəsli əmlakının adını, indi burada nəqliyyat vasitələri də var, yəni nəqliyyat vasitələrin markasını, dövlət nömrə nişanını və ilkin həvəs qiymətini deyəcək. Kiçik məsələrdə, yəni Səhirlər Cəmiyyətinin səhv paketində. Səhirlər Cəmiyyətinin adını, ünvanını və qısa xarakteristikası deyəndən sonra ilkin ərəz qiymətini elan edəcək. Bu gün ərəzdə 3 nəfər sifariş verilir Səhirlər Cəmiyyətinin səhv paket olmasına olmasına. Yəni, hər başı qiyməti elan edəkdən sonra əgər alma fikriniz varsa, bilet nömrəmizi qalsın, alma fikrinizi təsdiq edir. Hansı bir qərarın məsələ qaldı səhərləsi keçirilməsi qərarında? Sualınız yoxdursa, onda mən qərarca apıran qalı bir tüklər qərarız edir. Sağ ol, məsələsi təksərlər. Sən məhdin ərəsə sıradılan zəqqədə alınan avtomobiliyə zəqqə səhərlər. Zəqqətalı şəhəri İmam Şamil küçəsi 53 ay ramında yerləşir. Saşa sayılan səhərləri 39.214 ədəddir. İlkin ələz qiymətdir. 39.214 minmana təşkil edir. 39.214 minmana 1 39.214 minmana 2 39.214 manat 3 yeni növrəlidir, sahibidir, qarq olan təbirdir. Növrəti sərbəzi qatıdələrinizə sayılan sam sərbəzi əhəmdir, İsmailə dəyəlidir, Nizan kəndir, kəndirə yerləşir. Saşa sayılan sərbə 54.538 ədəmdir. İlkin ərəz qiymətli 54.538 manat təşkil edir. 54.538 manat 1 54.538 manat 2 54.538 manat 3 20 növrələrinin sahibi qarib olunur təbdi. Növrəti səhv növrələrinizə sıralan İsmailur Əntunya Zəhmət Zəhmətli İsmailur Əvanın Emiş gibi kendi kıvamında yerleşir. Saşa sarılan sahibine 53.080 ədəddir. İlkin ərəz qiyməti 53.080 manat təşkil edir. 53.080 manat 1 53.080 manat 2 53.080 manat 3 İlki növrəti sahibi Arvan təbrik edir. Xeyir olsun. Nazirlər təhlük edir, kişilərdə olan hədəddə şəhqlar üvrədə olan namirəcəsi müdavadə olaraq hədəd şüqarlı olsun davamlanmasına o hamısı ilə satışa arasında hədəd hükmət olaraq haqsatlıqlarımızı müdavadə və müqavir imzalandığı adının bütün hükmətlərində nəmakin cəhəri tam ədəlindədir. Tək istifalda hədədin nəmikələri Məsələt məndəşdə, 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 məsələt məndəşd
digər iştirakçılar görüşləyib, ikinci tələş komissiyası öz fəaliyyətini başlatdı. Thank you.
hörmətli qonaqlar. Bu gün Atoş Məsələlərin Dövlət Komitəsinin yanında Hərəzların Təşkil Cüvası Mərkəzi tərəfindən növbəti Hərəz Təşkil edilir. Hərəzlar Atoş Məsələlərin Dövlət Komitəsinin 23 sentyabr 2016 tarixli 117 nömrəli sərin zamanı əsasən 28 kiçik müəssisə və 8 istifadəsiz bir yaşayış sahəsi Əmlak Məsələləri Dövlət Komitəsi və tarif göstərən əsas vəsaitlərin silinməsi, satılması, balansına balansına verilməsi və daşınan əmlakın icraya verilməsi komitəsinin 22 sentyabr 2016 tarixli 18.16 nömrəli protokolun əsasən 22 nəqliyyat vasitəsi çıxarılmışdır. Ərazə çıxarılmış obyektlər və nəqliyyat vasitələri barədə qanunvericiliyə uyğun olaraq Ərəz gününə ən azı 30 gün qalmış Mülkiyyət qəzetinin 24 sentyabr 2016 tarixli 37 nömrəli saytında və Əmlak Məsələləri Dövlət Komitəsinin rəsmi internet saytında elan verilmiş. Elan verilmiş əmlaklar barəsində Əmlak Məsələləri Dövlət Komitəsinin özəlləşdirmə portalında həmin əmlakların fotoşəkilləri də yerləşdirməklə ətraflı məlumat verilmişdir. Bugünkü Hərəzdə Bakı şəhəri üzrə satışa çıxarılmış 11 kiçik müəssisədən 6-sının 8 istifadəsi bir yaşayış sahəsindən və 22 nəqliyyat vasitəsinin və 9-unun satışı keçiriləcəkdir. Sifariş verilməyən əmlaklar barəsində baş tutmamış Hərəz protokolu hazırlanacaq və satıb əmlaklar satışının sərəzatına qaytarılacaq. İndi isə sizi Hərəz komissiyasının üzvləri ilə tanış edir. Komissiyanın sərəzindən satıb alır. Komissiyanın üzvləri Lətifov Arası Arasətlikov, Başı Şəhər İcra Şirətinin nümayəndəsi. Həsənli Rəşad İsmailov, Ədliyyə Nazirliyinin nümayəndəsi. Hüseynov Səbuli Müsabiroğlu, Əmlak Məsələləri Dövlət Komitəsinin Bakı şəhəri üzrə Qarabağ və Səmal və Səmayi rayonlarını əlavə edən bir sayda əlavə şöbəsinin müdiri. Məmmədov Əşbər Ələşbəroğlu, Əmlak Məsələləri Dövlət Komitəsinin Bakı şəhəri üzrə Nəqədi və Nəsimli rayonlarını əlavə edən iki sayda əlavə şöbəsinin müdiri. Emin Elbunuz, Əmlak Məsələləri Dövlət Komitəsinin Bakı şəhəri üzrə Nəriman Ətayi və Nizam rayonlarına adətən üç sayda Ərazi şöbəsinin müdiri. Qafarov Yerdəniz, Əmlak Məsələləri Dövlət Komitəsinin Bakı şəhəri üzrə Sağolsun Suratlanı Xəzər Tətkanları rayonlarına adətən üç sayda Ərazi şöbəsinin müdiri. Aslan Atamalar Qazıbalı oğlu İstehsal və Qiymət Müəssisələrinin Əlaqələrinin Məşəkinin müəllifəsi. İndi isə Ərazi keçirilməsi ilə bağlı qaydalarla tanış olmaq üçün sözü Ərəzlərin Təşkil üzrə Aksiyon Mərkəzinin nümayəndəsi Əliyev Ruslana verir. Salam, hörmətli əhli komissiyası və əhli işləyicilər. Diqqətli olun, hörmətli başlayın.
hissəsi 173 minvalında yerləşir. Ümumi sahəsi 320.6 kvadrat metrdir. İlkin dəvlət sevdəti 25.500 manat təşkil edir. 25.500 manat 1, 25.500 manat 2, 25.500 manat 3. Kim növrəndir sahibi? Qarbonu təbii. Qarbon sahibi Qarbana. Bakı şəhərinin sarımcı rayonu, Zavrat qəsəbəsi, Fadiyyat küçəsi 149 C ünvanında yerləşir. Ümum sahəsi 137 kvadrat metrdir. İlkin dəvlət sevdəti 25.500 manat təşkil edir. 25.400 manat 1, 25.400 manat 2, 25.400 manat 3. 9 növrəli qəbul sahibi qarın onu təbii edir. İki sahibi səhvanı Bakı şəhəri, Zabuzu rayonu, Zabrak qəsəbəsi, Bakı küçəsi 175 geri normda yerləşir. Ümumi sahəsi 232.19 kvadrat metrdir. İlkin dəvlət sevdəti 4.500 manat təşkil edir. 4.500 manat 1, 4.500 manat 2, 4.500 manat 3. 3 növrəli qəbul sahibi qarınlığını təbii edir. 6 sahibi saylanan Bakı şəhəri, Zabuzu rayonu, Yaşlıhan qəsəbəsi, Məmmədiyar küçəsi 2 ünvanında yerləşir. Ümumi sahəsi 74.5 kvadrat metrdir. İlkin dəvlət sevdəti 15.000 manat təşkil edir. 15.000 manat 1, 15.000 manat 2, 15.000 manat 3. Altı növrəli qəbul sahibi qarın onu təbii edir. 34 sahibi mağaza, Bakı şəhəri, Çoxanlı rayonu, Yoxsan qəsəbəsi, Elçin Məmmədov küçəsi 12A, 12B, 12C ünvanında yerləşir. Ümumi sahəsi 740 kvadrat metrdir. İlkin dəvlət sevdəti 68.000 manat təşkil edir. 68.000 manat 1, 68.000 manat 2, 68.000 manat 3. 4 növrəli qəbul sahibi qarın onu təbii edir. 54 sahibi mağaza. Bakı şəhəri, Çoxanlı rayonu, Yeni Güləşli qəsəbəsi, bir yaşayış masivi, 11G ünvanında yerləşir. Ümumi sahəsi 256.6 kvadrat metrdir. İlkin dəvlət sevdəti 53.450 manat təşkil edir. 53.450 manat 1, 53.450 manat 2, 53.450 manat 3. Yəni növrəli qəbul sahibi qarın onu təbii edir.
Qeymə sahəsi 50.5 kvadrat metrdir. İzin ərazi yerlərini 17.5 kvadrat təşkil edir. 17.5 kvadrat 1, 17.5 kvadrat 2, 17.5 kvadrat 3. 3 növrə bilətə sahibi, hər də onun təbii. Həvəz protokolu zamanında alınan 10 təqdim günün ərzində
qüvvədə olan qanunvericiliyə qovaqlı olaraq alıq-satqın qovaqlısını zavallamalıdır. Alıcı göstərilən müddətdə müqaviləni imzalamaqdan ayrılarsə, əlazı nəticəsi rədd edilir, onun ödəniyi etkiyi qaytarılır və əmlak yenidən satılığı sərəncamına qaytarılır. Əlazı qayrı müqavilənin bağlılığı alınan ən gecə 30 bank günü müddətində ödənilməli olan pul vəsaitini satıcının müəyyən bir hesaba köçürməlidir. Nəzərdə satılır ki, həm hesab və tabloda göstərilmişdir, yəni tabloda siz qeyd edin, bank vasitəsilə bunu bir köçürə bilərsiniz. Əgər əlavə nəsib bir sualınız olsa, əvvəzlar təşkil edir, Asun Mərkəzi Təşkil Şöbəsində də müraciət edə bilərsiniz. Müəyyən edilmiş müddətdə alıcı qeyd olunan məbləği ödəmədiyi halda alıq-satqın müqaviləsi bu qədər düşmüş hesab edilir və keçirilmiş qeyd geri qaytarılır. Vəsait tam olaraq əmlak məsələləri dövlət komitəsinin hesabına daxil olduqdan sonra sənəddə daşınmaz əmlakı dövlət reyestri xidmətinə təqdim edilir və siz daşınmaz əmlakı dövlət reyestri xidmətinə müraciət etməklə reyestrdən çıxarış ola bilərsiniz. Nəqliyyat vasitələri çəkmək üçün isə komissiya tərəfindən balansa xarici təşkilatlar və dövlət yol polisindən məktub hazırlanır və bu tam ödənilmədən sonra məktubu götürüb balansa xarici təşkilatlar müraciət edə bilərsiniz. Nəzərdə saxlayırıq ki, bəli, əmlak sahibləri nəqliyyat vasitələri istisna olmaqla sabahdan başlayaraq Tərəflər Təşkil Qarşı Mərkəzinə müraciət edir. Həvəz protokolunuz sizə çatan üstəsini götürə bilərsiniz. İndi isə mən sizi dəvət edib və sənədlərə imza aldım. 25 yol sayılı, bir sayılı alalım.
İki sual bir çağırma. Oturmuş.
Thank you.